Troya qalası kimi məğlub edilməzdilər. Və heç bir kənar qüvvə bu birliyi sarsıda bilməz. Yalnız qala daxili yaranan bədəməllər Troyanın dağılmasına gətirib çıxara bilər. İnanıram ki, mən bütün bu illər ərzində çəkdiyim əzab və ağrıları sən də yaşayacaqsan. Adın nədir, Pianik? Kərim. Kərim. Yaxşı addır. Kərim, gedək. İndi bu sənin təzə evindir. Gəl. Sən cavansan, qəşəngsən. Nəyə lazımdır fiqurabı çorlayasın? Bir də ki, uşaqlar etibarsız olurlar. Böyüdürsən, tərbiyə verirsən, pulu, canlı qoyursan, onlar da axırda aparıb səni qoyurlar qozalar evinə. Sənə lazımdır bu. Sonrası? Sonrası isə yaxşı xəbərlər var. Zəngləri yoxlayandan sonra bir iki şey araşdırdıq. Bir daha konkret. Çox maraqlı iş fırlandı. Düzdür, başqa zənglər də olub. Hansını ki indi araşdırırıq. Bir şey də var. Ekspertiza rəyinə görə qızın qanında narkotik maddə tapılıb. Konkret kokain. Aydındır. O məni başa düşməlidir. Və bağışlamalıdır. Ümid edirəm ki, bu belə də olacaq. Buna son qoymaq lazımdır. Ruslan haradadır? Nə Ruslan? Diyan, Diyan. Səbirlə, mən özüm. Mən özüm. Otur, otur. Mənə bax. Mən Ruslan zat tanımıram. Nə Ruslan? Necə Ruslanı tanımırsan? Onlar sənin toyunda iştirak edirdilər. Toyun yarısını heç mən tanımıram. Bir də ki, tanımaq da istəmirəm. Ruslan kimdir? Qardaş, başa düş. Ruslan sənin toyundaydı. Biz de bunu bilip gelmişik bura. Başa düşürsen sen. Ben ne? Onun kardeşini öldürdüm. Ben deyirəm Ruslan tanımıram. Ruslan kimdir? Bu işte bize hiçbir kömək göstermeyi istemiyorum. Ben sana kömək eləmək istəyirdim. Sergey! Sergey! Hvatin! Hvatin! Bəsdir! Hamısını gəbərdəcəyik. Axırıncısına kimi, gülləmiz boşa çıxmasın. Öz ehtiyatlı və diqqətli olun. Onlar da uşaq deyirlər. Mənə xordaydım. Təhlükəli bir şey yox idi. Bəhruz. Mən elə gəlir ki, onun yerində sən olmalıydın. Cəmil. Sərxana salamlarımızı çatdır. Dinən sağ olsun. Hələ vaxt var. İstirahat eləyərik. Arası cənub tərəfə gedərdim. Təsərrüfatla məşğul olardım.
Məndən əla təsərrüfatçı çıxardı. Nə deyirsən, İsmail? Ramzan hansı işə əl atırsa, yaxşı alınır. İsmail, bu əcəlaflar sənə nə edirlər? Oturun, oturun uşaqla getdik. Yaxşısan? Həkim lazım deyil. Yox, Allah etsinə. Zato qardaşımın qisası alındı. Eşdirəm, Fuad. Cənab mayor, Eldar Ekramov gəlib. Buyurun, əyləş. Çox sağ ol. Zəhmət olmasa deyin bizə. Sizin dünyasını dəyişmiş Səbinə Babayev ilə nə əlaqəniz olub? Biz görüşürdük. Neçə vaxtı? 4 aya yaxın. Sizcə onun əhatəsindən qatil kim ola bilərdi? Mən onun əhatəsindən heç kimi tanımırdım. Necə olur ki, 4 aydır görüşürdünüz və onun əhatəsindən heç kimlə tanış olmamışsınız? Yox, o heç kimlə əlaqə saxlamırdı. Başımız özümüzə qarışmışdı. Öldüyü gündə o bizdə qalmalı idi. O necə pul qazanırdı? Axı işləmirdi. Ehtiyac yox idi. Mən onun bütün xərclərini ödəyirdim. Bizim bildiyimizə görə siz də işləmirsiniz. Şəxsi biznesdi. Atamın kampaniyası ilə birgə. Aydındır. Bu işlə bağlı sizin heç bir fikriniz yoxdur? Mən sözümü dedim. Sizə şübhəli gəlmir ki, bu işlər sizin başınızın üstündə fırlanır. Yarım il bundan öncə sizin dostunuz Mikaili öldürmüşdülər. İndi isə sizin sevgilinizi. Ən azından bu şübhəlidir. Mən təkrar edirəm. Heç nə bilmirəm. Əgərlər bir şey bilsəydim, birinci növbədə elə sizə kömək eləyərdim. Eldar, siz narkotik qəbul edirsiniz? Bunun nə dəxli var ki?
Sevgilinizin kanında narkotik tapılmıştı. Sebine narkotik istifade etmirdi. Hemşen de ben de. Onda bir size analiz yoklanışına göndermeli olacağım. Ara istiyorsunuz gönderin. Diyesin işler hiç yaxşı değil. Ehtiyatlı olun. İsmail. Bu ölüb. Ramzan haradadır? Ramzanı axtarın. Ramzan. Ramzan. Ramzan, bağışla bizi. Bağışla. Seni xilas eləyə bilmədim. Çox təəssüf edirəm, dostum. Ramzanı da öldürdülər, alçaqlar. Qoy Allah sənə rəhmət eləsin. Yerin behişt olsun. Vəssalam. Yoruldum artıq. Daha bacarmıram. Bacarmıram. Bu necə ola bilərdi? Bizə xoğduydu. Heyf ki biz tez getdik. Yazıq Tofiq. Öz toyunda öləsən. Dəhşət. Yaxşı adam idi. Əsas da ki, təmiz ürəyi var idi. Axı, bu necə baş verdi? Restoranın mətbəxində. Kimsə ona yaxınlaşıb, gəlindən üzr istəyib, ona da qırağa çəkib. Ondan sonra onu sağ görməyiblər. Bəs, gəlin, o necədir? Əsəbləri pozdur. Aparıblar xəstəxanaya. Həkimlər deyir ki, başına hava gəlir. Bu dəhşətdir. Çox ağırdır. Çox. Tengiz, mən pul göndərəcəm. Ailəsinə verərsən. Bacardığımız qədər gərək kömək eləyək. Pul burada daha kömək eləməz. İnsan məhv olur. Heç bir puldur. Onu geri qaytarmaz. Düz deyirsən, Fazil əmi. Hansı it balası bunu eləyə bilərdi axı? O adamlar məni axtarırlar. Necə ki sən? Bax belə qardaş. Tofiqi mənə görə öldürdülər. Sənin burada nə var? Onlar məni axtarırlar. Bilirlər ki, toyda olacağım. Ona görə dalınca gəlmişdilər. Biz isə tez getdik, orada yox idim. Kimdi onlar, Ruslan? Moskvadan gəliblər. Köyünə axsaqlardı. Hansı ki, qaydasını sala bilməmişdi. Heç ağlıma da gələ bilməzdi ki, o yazıq, mənasız axsaqların qurbanı ola bilər. Bu məsələni belə qoymaq olmaz. Onları başa salmaq lazım. Hə. Mən də öz adamlarımı qoşaram. Yox. Bu mənim problemlərimdir, özüm də həll edəcəm. Az qalıb. Uca paçıda həll eləmişəm. Bəsdir günahsız qurbanlar. Sən bilirsən, onlar haradan tapmaq olar? Hə. Asta ol, oğlum. Özünü qoru. Daş, çalışaram Fazildə.
Baba. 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 Ben okumuşum sana kitabı. Mən bir iki işi qaydasına qoydum. Sən bunu necə bacardın? Əlaqələr, Fazil müəllim. İndiki vaxtda puldan çox hər şeyi əlaqələr, münasibətlər həll eləyir. Bəs indi necə olacaq? İndi Fazıl müəllim, siz mənə tövlükdə inanmalısınız. İnamsız aramızda iş alınmayacaq. Əlbəttə. Sən mənim oğlumun qatilini tapıb cəzalandırdın. Başqa necə ola bilər axı? Elə necə ki, siz vaxtı ikən mənim atamı ölümdən xilas etdiniz. Mən də and içdim ki, ömrü boyu sizə borçlu olacaq. Çox sağ ol, Kərim. Sən mənə oğlum kimi oldun. Tamamilə bankrot olmayana kimi, siz bütün qalan pulları, əmlakınızı, sənədlərinizi, bir sözlə, hər şeyi mənim adıma keçirməlisiniz. Hər şeyi? Hər şeyi. Əks halda, İllərcə yığdığınızı müsadirə eləyəcəklər. Fabrikinizi itirdiniz kimi. Məndə isə sizin var dövlətiniz. İsveç bankından da yaxşı qalacaq. Əgər əlbəttə, mənə etibar eləyirsiniz. Kərim, nə tanışarsınız? Əlbəttə etibar eləyirəm. Fikirlərinə də hörmətlə yanaşıram. Amma sadəcə olaraq Bu birdən-birə belə anlaşılmadan oldu. Belə hər şey həyatınızda olduğu kimi. Heçsin ağlınıza gələrdi ki, neçə illər partnerluq elədiyiniz bir şəxs sizə xəyanət eləsin. Yox, bu da sizin sualınıza cavab. Mən fikirləşə bilərəm. Əlbəttə, Fazıl mənim. Mən sizə ancaq kömək eləmək istəyirəm. Çox sağ ol. Maraqlıdır. Yenə nə olub?
Bizim işlerimiz görürsen ne bileziz bildi. Fırat, ne olur sana? Sen ne gün desen? Yani gün ruhun kaçıp ekşi. Sebine'ni öldürüpler. Teessüf. Sana da bildim. Ugalov'un rol sıkmaya çağırmıştı. Senden şüphelenler? Bilmiyorum. Yaman pisem Fırat. Ben onu çok istiyordum. Doylamaya hazırlaşıyordum. Eldar. Beni düz başa düş. Ahu sen tayin duyurdu. O tamam başka alemden idi. Allah'ına rahmet eylesin. İnsan sevende hiç neyi görmüyor. Ve görme istemir. Ben onun yanına gitmek istiyorum. Boş boş tanışma. Yarım sağlar. Yok Bratişka. Artık sağlamaz. Onu kim öldürebilirdi? Ağlıma getirebilirim. Bilseydim şimdi burada oturmazdım. Artık bana diyebilirsin. O zehrimanı o sana verirdi. Biz bir yerde onu kabul ediyorduk. Onun taksiri yoktu. Ben özüm onu istiyordum. Yakşı. Ve sardan vardı onu. Nöjeli sen maraklanmamışsın. Belki hele ona göre de öldürürler. Narkotik olan yerde her şey olabilir. İnsan neye istesin kadirdi. Murat. Ben ağrılara dözebilmirim. Urban olum. Kardeş yana beni kömeye. 300 maat borç verim. Ya da öleceğim. Eldar. Sana her şey kurbandım. Ama ben narkotika pul veren diyorum. Narkotika yok. Dermana. Ben bunu derman kimi kabul edeceğim ki ağrılarım kesilsin. Beni başa düşmeyeyim. Allah hiç kese göstermesin. Ama bana söz verir ki, bu akırıncı defedir. Bundan sonra sana hastalığına yapılacak. Çok sağ ol, brad. İhlas eledin beni. Söz veririm, Mika. İnan bana. O insanı sen görmemişsin. Hansı? Size bu zibili vereni. Yok. Ama adı Behruz'du. Behruz? Nasıl yaman bu adamla tanış geldi? Rustalın Dalıcıov bütün korduyla gelir. Onların adamlarından bir nefer de gebertik. Tesevvisen Arda ha? Elon Musk oyunda. Ece, kimdi o ürehli? Bankinin kardeşi de. Ansını ki onlar özleri aradan götürmüştü. Takışta indi ondan da rahat olmak lazım benim. Onunla el özleri meşhur olacağım. Sevdiğince aldı. Baş ağrılarımız da azalar. Her şeye uğurlu üzüm koşmuşuk. İndi ise dalmış zibili başkaları temizleyir. Biz de hiç elimizi batırmıyoruz. Daha bir şat haber. Elə Saşı tapor da öldürürler. Belədi. Əla. Belə çıxır ki, oca finişə yaxınlaşırıq. Hə? Nə? Niyə canı qaçım? Uşaqdan bir yerdə? Sən əminsən? Vot s***ka. Ne olur, ne baş verir?
Azim arasa yoxa çıxıb. Cəmilin də uşağını özündən götür. O nə fikirləşir? Nə arxayında o idiotka? İstəmə, kim idi? Fərid! Heçərdə yoxdur. Ara yoxa çıxa bilər axı. Ay. Nələr eləməmişəm mən ona. Bu da vəzində axırda belə elə. Tap onu mənə! Eşdirsən Qasım, tap! Narad onu taparıq. Amma onu incitmə. Xahiş edirəm səndən. Başa düş. Sən axı bilirsən, o mənə necə əzizdir. Biraz gicliyib. Kimdə olmaq ki, bəhrəsən. Gecə xeyrə qalsın. Şirin yuxular. Niyə hələ buradasan? Mən hər şeyi başa düşürəm. Sən məni bağışlayadı, öldürədə bilərsən. Buna sən haqqın var. Sən o qızın məni təzədən yaşatdı. Mən bilmirəm necə yaşayırdım bugünə kimi. Nə mənimlə baş verib, nə eləmişəmsə o mən deyiləm. O mənə aid deyil. Mən belə yaşamaq istəmirəm. Bilmirəm necə yaşayırdım bugünə kimi. Məndə nəsə dəyişib. Səni və sənin qızı tanıyandan sonra. Sənə görə şadam. Amma məndə çətin nəsə dəyişsin. Çıx get. Səni öldürməməyə bəs eləyər. Mən sənə şans verirəm. Həyatı bir dəyişdirəsən. Get. Heç olmasa mənə qulaq as. Mənim heç vaxt uşağım olmayacaq. Mən bütün kişilərə nifrət edirəm. Onlar mənim ana olmamağıma səbəbkar olublar. Bu mənim ən böyük arzum idi. Səni tanımayan kimi mən onları fikirləşmədən öldürə bilərdim. Mən sən qızımı sevdim. Mənim üçün doğma övlad kimi də ona heç vaxt bir şey eləyə bilməzdim. Ona görə onu sənə qayıtmağa qərara gəldim. İnan mənə. Hələ bunları demək istəyirdin? Mən qayıtsam, onlar məni öldürəcəklər. Sən özün belə istədin. Yox, xahiş edirəm. Mən belə yaşamaq istəmirəm. Mənə kömək elə. Yalvarırım sənə. Belə qəddar olma. İcazə verir sizinlə qalım. Mənim getməyə heç yerim yoxdur. Sən nə istəyirsən? Səni burada heç nə saxlamıram. Sənin hər şeyin var. Gəl çıxıb gedək bu şəhərdən. Təzə həyata başlayaq. Artı bizdən başqa heç kəs olmayacaq. Biz və dəniz. İcazə verir sizinlə qalım. Mən sizsiz yaşaya bilmirəm. Mən sözsüz yaşamaq istəmirəm. Bağışlayın məni. Hər şey yaxşı olacaq. Cəsəm. Thank you.
Saxan, sənə nə olub? Hamısı. Nə hamısı? Çiçinlərlə qutardıq. Hamısını yoxlayıb. Allah! Başçı ilə də hər şey həll elədiniz? Hamısı meyit. Malades, onu sən qazandın. İndi isə gərgin iş günündən sonra sənə yaxşı dincəlmək lazımdır. Hə, dincəlmək pis olmazdı. Buna görə çox sağ ol. Sən çox yaralandın mı sanki? Şey, uşaq sızıqıdır. Qasım, çıxsan necəsən? Nəsə yaxşı görünmürsən? Hər halda səndən yaxşı görsənirəm. Demədim mən. Taksiyə Sərxan, sən get dincəl. Biz isə burada biraz işləyək. Yaxşı. Özünüzü qoruyun. Qasım. Qurtar oğlumu. Bezdirdi hoca məni. Bir də kibir əli döyüşçü nəyimizə lazımdır. Biz yaralıları saxlamırıq. Çox sağ ol, bəxmisən. Bu çox dərinə getmə. Yadından çıxartmaq ki, Azimanı tapmalıyıq. Hər şey eləyərik. Çox dərinə düşmərəm, narahat olma. Hə, qulaq as mənə. Nə baş verir sənə, hə? Bütün günü dəli kimisən. Yuri, nəyə görə yuxuma bu cür gəldin? O nə deməkdir? Mənə başa sal. Heç olmasa ipucunu ver. Deməli, çeçenlər artıq ölüb. Düzdür. Hamısı yox. Amma başsız onlar axı bizə neyə bilər? Deməli, düşmən kimi onların bizə qorxusu yoxdur. Hə, sən demə,
Kerim bize yalan danışmıyormuş. Ama ondan da hele çok şey bilmir ya. Aramızda göresen kim ağlayarak kimi temizdir? Ele hemen o insanın da bu işlere hiçbir aidiyatı yoktu. Ve sonunda kim kalır? Behruz. İller Behruz hakkını deyirdi. Semine ondan narkotik alırdı. Nicat'ın klienti. Kim ki bizden brilyant götürürdü? Haa. Onun da adı Behruz idi. Belki ele bu iyi adamdı. Ne kadar ki hamımızı güllelemeyimler Mika. Bunu aydınlaştırman lazım. Ooo Ehsan. Müqəddəs həyata keçirik. Öyrənirəm necə deyərlər. Maraqlıdır. Əlbəttə, düzgün həyat bandit həyatından daha maraqlıdır. Mən hələ inəkdə yəmindim. Başa düşmədim. Yəni Əl-Bəqərə surəsində. Haa, aydındır. Şad olurum səni görəm. Bugün çox pis gün oldu. Nə olub ki? Təsəvvür elə, yuxuda qardaşım Yurini necə öldürdüyümü gördüm. Necə yəni? Elə bil killerin yerinə ateş açan mən idim. Dəhşət. Bilirsən, bəlkə də bunda hansısa bir işarə var. Mən düşünürəm ki, sənin qardaşın qisas istəmir. Serioca, biz axı kimik ki? Özümüz hakimliyə eləyək. Onun üçün böyük məhkəmə var. Allah məhkəməsi var. Və biz bilirik ki, o rəhimli və rəhmandır. Və biz ancaq ona ümid eləməliyik. Yəqin ki, sən düz deyirsən. Bir də bilirsən, bəy öldürəndən sonra əllərim əsməyə başladı. Bilmirəm nəyə görə, bilmirəm bu nədir. Bəlkə sadəcə sinirlər, amma bundan qabaq məndə elə şey yox idi. Sergey, düşünürəm ki, Allah səni düzgün yola yönəldir. Qardaşım, sənə görə çox sevinirəm. Gəl ibadət eləyək. Hə, onda dur getdik. Siz heç vaxt maraqlanmamışsınız ki, oğlunuz hansı pula maşını alıb? Heç yerdə işləməyə. Nə olsun? Yoldaş müstəndi, indiki zamanda maşını almaq heç o qədər çətin bir məsələ deyil. Və əsər vaxtındakı kimi işləmək şərt deyil. Bir gün bank sistemi var, kredit sistemi var. Və mən bildiyimə görə, mənim oğlum mənə hədiyə maşını edib bankdan kredit alalar. Aslan müəllim, siz ölkəmizdə tanınmış alimsiniz və neçə ildə universitetdə dərs deyirsiniz. Siz bütün bunlara inanırsınız. Axır vaxtlar şəhərimizdə bir neçə qətl hadisəsi baş verib. Və onların bir neçəsində sizin oğlunuzun iştirakı var. Siz demək istəyirsiniz ki, mənim oğlum cinayətkardır. Sizin bəlkə sübutunuz var. Varsa tutun onu, basın onu türməyə. Neyi gözləyirsiniz? Bizdə zapislər var. Haradakı oğlunuzun səsi yazılır. Özdə bilirsiniz orada nədən danışırlar? Onlar kriminal kontrabanda ilə məşğuldur. Keçən dəfə oğlunuzun bəxti gətirdi. Sudan quru çıxmışdı. Kimsə onu xəbərdar eləmişdi. Amma ikinci dəfə onun şansı olmayacaq. Cənab müstəndi. Mən pensioner adamam. Siz məndən nə istəyirsiniz? Biz istəyirik ki, siz bizə köməkli edəsiniz. Siz dünya görmüş adamsınız. Danışın oğlunuzla. Hələ ki, gec deyil. Gəlsin, hər şey boynuna alsın.
Mən söz verirəm ki, o çox oturmayacaq. Mən sizi heç başa düşmürəm. Siz nədən danışırsınız? Mən cinayətkar qrupirovkadan danışıram. Hansında ki, sizin oğlunuz iştirak edir. Özü də tək övladınızdır. Dostlarından artıq iki nəfər qəbristanlıqdadır. Növbəti kim olacaq? Ona görə sizdən dönə-dönə xahiş edirəm ki, hələ ki gec deyil, Tengiz gəlsin, hər şey boynuna alsın. Yaxşı. Mən oğlumla danışaram. Siz deyən olsun. Lap yaxşı Aslan müəllim. Sizin müdrikliyinizə heç şübhəm yox idi. Amma mən sizin dediklərinizin heç birinə də inanmıram. Əsasımız çoxdur, inanın. İstintaqın gedişinə görə açıqlaya bilmirəm. Və sizin oğlunuz əsas şübhəli şəxslərdən biridir. Onu 15 il azadlıqda məhrum olma gözləyir. Bizim hamımızın övladlarımız var. Və valideyn borcumuzdur ki, onların qeydinə qalaq. Dünya işinə bax. Ölmədik. Bu günlərdə gördük. Biz ara gedirik. Babanın yanına. Yes, papa oradadır. İşte. Baban yandı, neçə gün qalacaq? 200 gün. Nə yaxşı, baba mənə işini atqaz eləmir. Təəccüblüdür, zəng çatmır. Axı, nə baş verir? Zəng çatmır. Dəni yatdı. Yatdı. Hangi olacaq? Я безоружен. В доверии одной из самых больших пороков. Her şey yaxşı oldu. İlk öncə onu tapmaq lazımdır. Sonraya baxarıq. Mənim üçün elə belə həyat dəyəlidir. Mən o qalonu Rozki çağırmışdılar. Nə olub ona? Yox! Yox, yox, onu demə! Onların tələbi nədir? 24 saat ərzində tərk edilməz mərkəni. Uşağı öldürəcəklər. Теперь она осталась совсем одна. Тебе повезло. А что? Як на ишепчи. О пеньонзе не мар. О, бюлдук Сарахана нече лезетле өлдүрмәйим görsәйдин. Хе. Хе, ишетме. Сәмра. Я выяснил, что это пара была дочь.